Bugün Xan Sarayı ile birlikte Şəkinin Tarixi Mərkəzinin UNESCO'nun Ümumdünya İrs Siyahısına daxil olunması ile bağlı sertifikatın təqdim olunma mərasimi keçirilib. Tədbirdə çıxış edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev, Şəki şəhərinin turistlerin ən çox üst tutduğu tarixi unikal məkanlardan biri olduğunu qeyd edib. Agentlik sədri UNESCO ekspertleri ile sıx əməkdaşlıq işlerinin devam etdirildiğini, Şəkidən başqa Xınalıq qorğununda UNESCO'nun namizəd irs nümunələrinin ilkin siyahısına salındığını diqqətə çatdırıb. Bildirilib ki, hər il 7 iyul tarixi Şəkidə şəhər günü olarak keçiriləcək. Azərbaycan Respublikasının Kiçik və Orta Biznesin İnkişafı Agentliyinin İdarə Heyətinin sədri Orxan Məmmədov çıxışında bildirib ki, Şəkinin böyük turizm imkanları potensial sahibkarlar üçün əlavə üstünlüklər yaradır. Mədəniyyət Nazirliyinin aparat rəhbəri Vasif Eyvazzadə Şəkinin ümumdünya irs siyahısına daxil olunmasını uzun və çətin yol nəticəsində baş verdiyini bildirərək, Şəkinin təkcə maddi mədəni irs üzrə deyil, həm də yaradıcılıq kontekstində mühüm rol oynadığını qeyd edib. Şəki çox önəmli yerdir bizim üçün, həm tarixi baxımından, eyni zamanda turistler üçün çox cəlb edici bir yerdir. Və biz ona görə bu ildən etibarən biz o işləri başlayırıq aparmağa, artıq təhlillər aparırıq. Xalxazıda Xan məscidin ərazisində orada qazıntı var gedir, orada bir neçə qədim qəbirlər tapılıb, Xalxazıda ekspertiza göndəriləcək və biz o işləri aparırıq. UNESCO'nun Azərbaycan üzrə nümayəndəsi Elnur Sultanov Ümumdünya İrs Siyahısına daxil olunma ilə bağlı UNESCO sertifikatını Fuad Nağıyev və Şəki Şəhər İcra Hakimiyyətinin başçısı Elxan Usubova təqdim edib. Həmçinin tarixi mədəni irsin qorunub saxlanılmasında xidmətlərinə, keçirilən mədəni kütləvi tədbirlərdə fəal iştirakına və xalq tətbiqi sənətinin inkişafında xidmətlərinə görə bir qrup şəxs təltif olunub. Təqdimat mərasimində Milli Məclisin üzvləri və digər rəsmi şəxslər, eləcə də yerli icma nümayəndələri iştirak ediblər. Dünyanın milyonlarla mədəni tarixi abidələri var və çoxsaylı tarixi mərkəzlər var, lakin bundan 1121-i Ümumdünya İrs Siyahısına daxil edilib ki, bunun da 908-i məhz mədəni irs kontekstində siyahıya daxil edilib, digərləri isə təbii irs kontekstində. Məhz bu 908-in içində Şəkinin tarixi mərkəzinin yer alması Azərbaycan mədəniyyətinin dünya miqyasında tanınmasıdır. Eyni zamanda Azərbaycan xalqının çox əsirlik, çox minillik tarixinin göstəricilərindən biridir. Xatırladaq ki, 2019-cu ildə Bakıda keçirilən UNESCO-nın Ümumdünya İrs Komitəsinin 43-cü sessiyasının iclasında Azərbaycanın Xan Sarayı ilə birgə Şəkinin Tarixi Mərkəzi adlı nominasiyası UNESCO-nın Ümumdünya İrs Siyahısına daxil edilib.